Bugün Nevruz. Karlar eriyor, su toprağa tekrar can veriyor. Tomurcuklar çiçek açıyor, doğa yeniden diriliyor. Ve bahar müjdeleniyor. Yeni gün, yeni bir yıl başlıyor. Baharın, yeni yılın habercisi Nevruz, yüzyıllardan beri Orta Asya ve Orta Doğu'da yaşayan ulusların değişik amaç ve şekillerde kutladıkları bir bayram. Nevruz'un tarihi milattan binlerce yıl öncesine kadar uzanıyor. Eski dönemlerde hayvancılıkla ve tarımla uğraşan topluluklar için kışın sona erip baharın gelmesi, toprağın canlanması, yeniden dirilişin başlangıcı, doğanın uyanmasının habercisi olarak kabul edilen 21 Mart, pek çok takvimde ve kültürde yılbaşı olarak da kabul ediliyor. Nevruz Altaylardan Balkanlara kadar 26 adda adlanmıştır. Yani buna Sultan Nevruz, Mevriş, 9 Mart vesaire adlarla adlanır. Nevruz, Nevruz vesaire. Azerbaycan'da Nevruz adlanır. Nevruz düzdür, Fars dilinde de yeni gün demektir. Nevruz'un yasaklara aradan çıkmasın diye, yasaklara məruz kalmasın diye bəzən onu Cəmşidin taxta çıxması, bəzən Həzrət Əlinin dünyaya gəlişi ilə adlanır. Lakin bunların düzdür. Nevruz bayramına heç bir aidiyyatı yoxdur. Nevruz bayramı sırf təbiət bayramıdır. İnsanlar təbiətdən yığıcılıqla, daha sonra əkinciliklə məşğul olmuşdur və sırf bunların dolanışığı təbiətlə bağlı olduğu üçün təbiətin o qarlı, sitəmli qışdan çıxaraq, o çillədən çıxaraq yeni düzənə qədəm qoymasını insanlar təntənə ilə, sevinclə qarşılamışlar. Nevruz bayramının tarixi çox qədimlərə gedib çıxır. Yəni konkret, dəqiq bir tarix verilmir, lakin bizim Qobustan qaya üstü rəsimlərində günəşi kutlama mərasimləri çizilmişdir, yəni təsvir edilmişdir. Bu təsvirlərdən məlum olur ki, 15 min il öncə hətta bizim əcdadlarımız bu bayramı qarşılamışlar. Orada tonqal ətrafında insanların rəqsi, tonqal çevrəsində rəqslər verilmişdi. Belə götürdükdə Nevruzun tarixi 15 min il öncəyə gedib çıxır. Və yaxud Şumer dastanlarına baxanda Nevruzun orada elementləri görsənir və bunu götürəndə 5 min il öncəyə gedir çıxır. Nevruz bir başka olur can Azerbaycan'da. Nevruz'da tam bir bayram havası olur Bakü'de, Gence'de, Şeki'de. Nevruz'da kutlamalar haftalar öncesinden başlar. Türkiye'de cemreler Azerbaycan'da çarşamba ismini alır. Çarşambalar 4 tanedir ve her biri ayrı bir elementi simgeler. Su, ateş, rüzgar ve toprak. Her birinin ayrı bir önemi vardır. İnsanlar dünyanın, hatta insanın özünün dört unsurdan yaratılışını öz bayramlarına məna vermişler. İlk çərşənbə insan bildiğimiz gibi bir nütfədən yaranmıştı. İlk çərşənbə su çərşənbəsi adlanır. Su çərşənbəsində insanlar təbiətdə buzların əriməsi, qarların əriməsi, axar çaylar cana gəlməsi, bulaqların cana gəlməsini, çeşmələrin cana gəlməsini ilk çərşənbədə simvolizə edirlər. İkinci çərşənbə təbii ki, ot çərşənbəsi idi. Bu da ondan rəli gəlirdi ki, səmada bulutsuz vaxtlar çox olurdu. Günəşin parlaq şəfəqləri təbiəti isidirdi, torpaq cana gəlirdi və bunu da qədim insanlar günəşi simvolizə edən yerdə tonqallar qalayırdılar. Yel çərşənbəsi idi ki, artıq sulara nəfəs gəlib, artıq günəş öz əlvan şəfəqlərini bütün hər yana yayıb, yel də əsməyə başladı, dünyanın ərşin dört bir tərəfinə əsdi və yatmış təbiəti, ağacları, otları, çiçəkləri oyanmağa vadar etdi. Torpaq çərşənbəsidir ki, artıq suların cana gəlməsi, suların nəfəs gəldikdən sonra daha çox günəşli günlərin sayı artdıqca günəşin istisi
torpaq üzerindeki qarları, buzları eridirdi, torpaq qaralmağa başlayırdı, torpaq görsənməyə başlayırdı. Ve insanlar da torpaq sərşənbəsində əkin sahələrinə gedərdilər, torpaq üzərində gəzərdilər, öz torpaqlarını sağdan sola, soldan sağa gedərək ondan bərəkət istəyərdilər və torpağın da şərinə qurbanlar, şərəfinə qurbanlar kəsərdilər. Toprak çarşambasının kutlanmasıyla Azerbaycan'da coşku doruğa çıkar. Evlerde tepsiler hazırlanır. Tepsilerin içinde yöresel şekerlemeler, yemişler, Nevruz yumurtaları ve doğanın uyanışını simgeleyen semeni bulunur. Eve gelen misafirlere bu tepsiden ikramda bulunulur. Nevruz günü mezarlıklar ziyaret edilir, akrabalara, komşulara bayram ziyaretinde bulunulur. Evler ve sokaklar süslenir. Çocuklar akşam olunca papak atar. Yani evlere giderek şapkalarını kapıya astıktan sonra zile basıp kaçarlar. Ev ahalisi ise şapkayı alır ve içine şekerleme koyarak geri bırakır. Nevruz yumurtaları boyanır. Çocuklar yumurta tokuşturur. Akşam olunca hemen hemen her mahallede Nevruz ateşi yakılır. İnanışa göre Nevruz ateşinin üstünden atlayan kişi "Sarılığım sana, kırmızılığım bana" ya da "Ağırlığım ateşte yansın" derse negatif enerjileri ateşe geçer. Nevruz'un simgeleri keçelle köse sokaklarda çocukları eğlendirir. Ayrıca Nevruz akşamı aile fertleri akşam yemeğinde buluşur. Sofrada 7 tane S harfiyle başlayan yiyeceğin olmasına dikkat edilir. Başkent Bakü'nün sokakları ise büyük bir panayırı andırır. Atlı, develi kafileler sokaklarda dolaşır, konserler verilir, gösteriler yapılır.